Şu günler yurdun günnogar sevittirini xovanın temperaturosunun aşaqlı yanmaqlı, pağıtı yığın mevsimi ediyar. Eskerler ve büccet işgaleri henizem, yığım işlerini çekiliyar. Azatlık radiosunun havarçıları Levap Pulaatının çarca ve trafının vatın azatlık yasa depe ve Levap Tayhan Birleşiklerine ki qovucu meydanlarına pağıtanın epesi azalı noni. Yığımçıların köprünç yere dökülün pağıtı khasının yığını veriyar. Yerli hakimetler yığın mevsiminin 12. dekavrı çini dovam ettirilcini dovam ettirilcini Yaşları yeşkərlərin yığıma köpçülük doyun qatnaşmağını talap edərlər. Şol bir vaxtda Fevtin xarvı bölümlərinə qurluq borcunu yerinə yetirən efkirlər yığım işlərinə çəkilir. Dövlət ehtiyacındakı avtobus 100 çimiz efkiri yerdən azadlıq dayxan birləşiyinin qovuçu meydanlarına gətirir. <laughs> Härbüler hayel etme yığıma giriserler deyip yerli dayxanra aýdyr. Efkerler günün ikinji yarymyny köpçülük transport fereshteleri bilen harby bölümlerä daşalýarlar. Hawa gejelerini salqynaşar, gün ýollaryny mailayar, deýi dayxan birleşiklerň öňkü goýuçy meydanlaryny kinarlaryna goýuçy çöplerini yakyp onun howruna çöýýän buýçet işgärlerini finansawulýar. Gunor 3-nji awgustun 2-nji ony gününe girşildi. Käbir buýçet işgärlerini yığıma götürme öýlürlerini yığıma gatnaşman öýe orunlaryna haqty çalışma yığımçı tutanuklarına idiyarlar. Obalarda xavarçlarımız bilen gürrungdaş olan işgərlərin kəvirləri 4 ay çəməti vaqtın davamını ödlərinin haqqına tutma işçilər üçün 1200-1400 manat aralığına xaracat çıqaranıqlarına idiyarlar. Turkmenistanın hükumet pahatıçılık pudoğunu mecburu zəhmətdən pidalanmaqda ilgidirli tanqid ediliyar. Lema Pulaatının dövlət yeçiliyini kəvir edarə kərxanalarına sinçiyavirin ortalarına pahatı önümçülüyünü mecburu zəhmətə arəkətmə verildi. Adatlıqı məlumatları gore 15-ci sentyabrda vilayet komuny ençime döwlet edara kärhanalaryny şol san Ulymançylyk we Aragatnaşyk pudogyny işgärlerini mezburi paýta ýygmundan boşatdy. 1-gramazdan bilmedaralarynyň işgärleriniň mezburi ýygnma çekilmegi dowam etdirildi. Ýöne sentýabryň ahirlerinde fewutyn paýtaçylyk pudoguna mezburi zähmet gaýtadan